Xəbər verdiyimiz kimi, Baş Prokurorluq gecə klubunda baş vermiş partlayışla bağlı açıqlama yayıb. Məlumata görə, partlayışla bağlı başlanmış cinayət işi üzrə 3 nəfər həbs edilib. Həmin şəxslər yaşı obyektini icarəyə götürmüş, Mercer Food MMC-də administrator işləyən Rəsul Rəsulov, həmin MMC-nin təsisçisi, klubun menedjeri Orxan Səfərov və Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğın Nəzarəti Xidmətinin 2-ci ərazi Dövlət Yanğın Ərazi İdarəsinin inspektoru Ruslan Məmmədovdur. Həbs edilənlərdən olan Rəsul Rəsulov tanınmış video blogerdir. O, bir çox məşhur restoranın video roliklərini çəkib. Rəsulun fotolarını təqdim edirik. Onu da qeyd edək ki, Location klubunu icarəyə götürmüş Rəsul Rəsulovun əməli sübuta yetirildiyi halda onu 3 ildən 6 ilə qədər həbs cəzası gözləyir.